Salam dostlar, hər vaxtınız xeyir. İzlədiyiniz bu video yeni bir rubrikanın ilk videosudur. Artıq ölkələr və onlar barədə yeni və eşitmədiyiniz məlumatları sizə bu rubrika vasitəsilə təqdim edəcəm. Rubrikamızın ilk videosu isə Almanya haqqındadır. Avropanın lokomotivi. Dünyanın inkişaf etmiş ölkələrindən biri olan Almanya barədə məlumatları eşitməyə hazırsınızsa, keçək videomuza. Dünyanın ənlərdən ibarət olan ölkələrindən olan Almanya 16 federal torpaqdan ibarətdir. Ümumi sahəsi 357,386 kvadrat kilometr təşkil edir. Mülayim mövsümü iqlimə sahibdir. Almanya dünyada ABŞ-dan sonra ən çox miqrant qəbul edən ikinci ölkədir. 83 milyon nəfərlik əhalisi ilə Avropada, Rusiyadan sonra ikinci, Avropa İttifaqına üzv olan ölkələr arasında isə ilk yerdədir. Paytaxtı və ən böyük metropolisi Berlin olsa da, ölkənin əsas maliyyə mərkəzi və ən məşğul hava limanı olan şəhəri Frankfurtdur. Almaniyanın digər böyük şəhərləri isə Hamburg, München, Köln, Stuttgart, Düsseldorf, Leipzig, Dresden, Bremen, Hannover, Nürnberg, Thüringen və digər şəhərləridir. Almaniya idarə etmə forması Federativ Parlament Respublikasıdır. Prezidenti Frank-Walter Steinmeier, kansler isə Olaf Scholz'dur. Almaniya adı hər dildə demək olar ki, fərqli səslənir. Germaniya, Deutschland, Tyskland, Nimesi, Nemetske, Almeniya və s. Bildiyiniz kimi Almaniyanın bayrağı üç rəngdən ibarətdir. Qara, qırmızı və sarı. Bayrağın rənglərinin tarixi açıqlaması 1813-cü ildə Napoleona qarşı başlanan savaşda əksəriyyəti tələbələrdən ibarət olan könüllü dəstələrin başdan ayağa qara rəngli geyimdən ibarət olan uniformalarının sarı düymələri və formanın altındakı qırmızı rəngli parçalardan ibarət olan geyimlərə görə təsadüf etdiyi düşünülür. Üç rəngdən ibarət olan bayrağın rənglərinin mənası, qara rəng çox qara günlər gördük, qırmızı rəng çox qanlar töküldü, sarı rəng isə indi isə işıqlı günlərin vaxtıdır mənasına yozulur. Almaniya deyilində bir çoxlarının adına Berlin şəhəri gəlsə də, lakin bu hər zaman belə olmamışdır. Əslində, tarix ərzində tam 7 dəfə paytaxt şəhərləri dəyişdirilmiş, Karoling İmperiyası dövründə isə Almaniyanın paytaxtı Aachen şəhəri olmuşdur. Daha sonra ardıcıl olaraq bu şəhərlər Regensburg, Frankfurt Main, Nürnberg, Berlin, Weimar və s. şəhərlərlə dəyişdirilmişdir. Lakin sonuncu səfər 1990-cı ildə paytaxt Berlin şəhəri seçilmiş və o gündən etibarən öz müasir dövrümüzə qədər hələ də paytaxt olaraq qalmışdır. Əgər hər hansısa bir ölkə barəsində danışırıqsa, bu ölkənin mətbəxinə toxunmadan keçə bilmərik. Almaniya mətbəxi də öz zənginliyi ilə regionda və Avropada digər mətbəxlərdən seçilir. Belə ki, Almaniya mətbəxində mindən artıq sasika və kalbasa növü mövcuddur. Bununla yanaşı almanlar adətən yalnız günortalar isti yeməkləri yeyirlər. Günün digər vaxtlarında isə onlar soyuq qəlyanaltılar istifadə edirlər. Səhərlər adətən kalbasa, sasika, yağ, peynir, mürəbbələr, yalnız günün günorta vaxtlarında isti qazan yeməklərindən istifadə edirlər. Yemək zamanı isə ağ çörəkdən ümumiyyətlə istifadə etmirlər. Şəxsən mən Almaniyada qonaq olarkən, süfrə arxasında əyləşən zaman hər dəfə onlardan çörək xahiş edirdim. Onlar səhər yeməyi çörəklə yediyimə görə məni təəccüblə və gülümsəyərək qarşılayırdılar. Bununla yanaşı mən özüm hər dəfə marketə gedəndə birinci növbədə aldığım yalnız çörək olurdu. Market səbətini çörəklə doldurduğum üçün kənardakıların reaksiyalarını gözünüzlə görməliydiniz. Onlar çox təəccüb və gülərüzlə qarşılayırdılar. Bu qədər çörək və təhcə sən, bəli, biz Azərbaycanlıyıq. Bu arada yeri gəlmişkən dostlar, əgər yolunuz nə vaxtsa burdan düşsə,
özünüzə lazım olan məhsulları, ərzaqları həftə içi almağınız məsləhətlidir. Çünki burada bazar günləri marketlər işləmir. 6-cı günlər isə bəzi yerlərdə gün yarısına qədər işləyir. Bizlərdən fərqli olaraq almanların qara çayla o qədər də araları yoxdur. Hətta çay içərkən belə saatla, məsələn, hər gün saat 3-də çay içirlər. Bununla yanaşı, almanların dünyaca məşhur pivəsi də dünya insanları tərəfindən ən keyfiyyətli və dadlı pivə hesab edilir. Hətta hər ilin oktyabr ayında belə onlarda pivə bayramı keçirilir. Buna görə də festivallar təşkil olunur. Dostlar, siz elə bilirsiniz ki, Avropa insanı batil inanclara inanmır? Xeyr. Məsələn, alman təfəkkürünü gözəl şəkildə ifadə edən bir cümlə var. Das sollstem Tag nicht vor dem Abend loben. Yəni, gecədən əvvəl günü tərənnüm etməməlisən. Əslində isə düşündükdə çox gözəl məna ifadə edir. Yəni, bu deməkdir ki, bir şey tam başa tutana qədər ondan əmin olmayın. Çünki o baş verməyə bilər. Hal-hazırda da günümüzdə istifadə etdiyimiz bir sıra əşyalar, məsələn, cib saatı, hər kəsin sevimlisi jelibonlar, dizel mühərrikləri, parafin, avtomatlaşdırılmış kalkulyator, aspirin, kontakt linzalar, telefonlar, velosipedlər, LCD ekran və s. hətta klarnet belə ilk dəfə Almaniyada yaradılmışdır. Hə dostlar, yeri gəlmişkən Almaniyanın dünyaca məşhur musiqiçiləri Johann Sebastian Bach, Beethoven, Mozart, dünyaca məşhur alim, fizik Albert Einstein də Almaniyada doğulub qoya başa çatmışdır. Bununla yanaşı hər birimizin sevimli avtomobil markaları olan Audi, Mercedes-Benz, BMW, Porsche, Opel, Volkswagen və s. hamısı Almaniya istehsalıdır. Hətta hər birimizin sevimli geyim markası olan Adidas və Puma da Almaniya markasıdır. Belə dostlar, rubrikamızın ilk videosunun sonuna gəldik. Əgər video sizə faydalı olursa, kanala abunə olmağı və like etməyi, dostlarınızla paylaşmağı unutmayın. Növbəti videonun hansı ölkə barəsində hazırlanmağını istəyirsinizsə, kommentdə öz fikirlərinizi bildirə bilərsiniz.